sertifikat imkan tədbiri dəyişdirilmədən saxlanıldı. Biz bu qərardan Avropa Məhkəməsinə şikayət verəcəyik. Özləri içəridə nə danışdılar? Söz verdilərmi çıxışlara? Bəli, bəli. Onlar içəridə həbslərin əsas səbəblərindən məruz qaldıqları işgəncələrdən danışdılar. Və Bayram Məmmədov öz biləyindəki irinləmiş yaranı hətta nümayiş etdirdi hakimlərin. Demişdilər ki, araşdırılacaq işgəncə faktları. Rayon məhkəməsində bildirmişdilər. İndi apellyasiya şikayəti. Hələ heç bir araşdırma olmayıb. Məhkəmə də maraqlandı. Prokurorluq heç bir araşdırma aparmayıb indiyənə qədər. Yəni onun sol biləyində açıq gözlə görünən irinləmiş yara var. Vəsatətləriniz nə idi? Necə? Vəsatətləriniz nə oldu? Vəsatətlərimiz oldu ki, həbs qəti imkan tədbirindən bağlı şikayətimiz təmin olunmadığı təqdirdə təhsil hüquqları bərpa olunsun. O həmin şəxslər imtahan günləri Bakı Slavyan Universitetinə etap olunsunlar. Bu barədə vəsatətimiz də təmin olunmadı. Daha sonra işgəncələrlə bağlı vəsatət qaldırmışlar apellyasiya şikayətindəki kamera lent yazıları alınsın. İşgəncə verilən yerlər dəqiq göstərmişdi orada. Həmin vəsatət də təmin olunmadı. Bu narkotiklə bağlı vəsatət oldumu ümumiyyətlə? Bu haradan gətirilib, necə gətirilib, mənbəyi haradandır? Ümumiyyətlə, narkotiklə bağlı heç bir mötəbər sübut yoxdur iş materiallarında və bu ittiham tərəfi bunu elan edəndə də biz gördük ki, heç bir sübut yoxdur mötəbər. Bəs sizin əks argumentiniz nədir? Biz bundan bağlı ətrafı göstərmişik, işgəncənin nəticəsi olaraq etiraf ediblər və bunu biz Avropa Məhkəməsinə göndərəcəyik. Bu narkotikin mənbəyi ilə bağlı vəsatət qaldırıbsınızmı? Bu narkotik haradan gətirilib, haradan aldı? İttihamın mövqeyinə görə Bayram Məmmədovdakı narkotik tanımadığı şəxsdən güya alması barədə ehtimallar irəli sürürlər. Qiyas Məmmədovda isə İran vətəndaşı Əkrəm adlı şəxsdən alması barədə ittiham veriblər. Bəs bu narkotikin Azərbaycana daxil olması ilə bağlı haradan daxil olubdur? Hər halda mən kestirməmişəm onu filmlərəm. Elçin bəy, bir də ambusmanla görüşmüşdülər onlar və ambusman açıqlayıb ki, onlara hər hansı bir işgəncə verilməyib bugün. Ambusmana mən demək istəyirəm ki, onun sol biləyinin şəkilini çəkib yaysın və onda görünəcək işgəncə var, yoxsa yoxdur. Avropa Məhkəməsində nə vaxt şikayət edəcəyiniz? Avropa Məhkəməsindən tezliklə şikayət edəcəyik. Artıq biz ev tutaqlığı barədə də vəsadət vermişik. O vəsadətə bu günlərdə baxılmalıdır. Onun dostlarına və yaxud da həmkarlarına hər hansı bir sözü oldu mu məhkəmədən? Nəsə istəyirmi? Hamıya salam söylədi. Möhkəmdirlər. Və sadəcə olaraq vaxtlarını kitab oxumaqla keçirəcək. Ev tutaqlığı olmağa ehtimal var yəni? İnanmıram ki, təmin olmuşsun. Amma hər ehtimala qarşı vermişik. Onların ictimaiyyətə, hökumətə, bəyanatları? Yox, belə yox. Onun şəkilini çəkib göndərə bilməsi ki, yəni işləyəm. Yox, telefondan istifadə etməyə imkan verilmir məhkəmədə.